telefonumuza müraciət etmisiniz. Zəhmət olmasa adınızı, soyadınızı və şikayətinizi bildirərdiniz. Behbudova Yaqut Abuzər qızı, Ağdam rayon məcburi köçkünüyəm. Suraxan rayonu Yeni Günəşli qəsəbəsi V masivi bina 1 mənzili 94-də məskunlaşmışam. Şikayətim həm nəvələrimi mənə göstərmirlər, nə atasına, nə mənə. Oğlum ayrılıbdır gəlindən, göstərmirlər bizə. Həm də ki, alimentlə bağlıdır. Oğluma, ikinci qrup oğlum uşaqlıqdan əmək qabiliyyətsiz əlildi, 55 manat müavinət alır. Buna baxmayaraq, sabit pul məbləği 234 manat aliment kəsiblər. Yəni, Suraxan rayon məhkəməsi 140 manat kəsmişdi iki uşağa. Apellyasiya məhkəməsi 234 manata qaldırdı alimenti. Xuraman Məhərrəmova hakim. Və qərarı oxuyandan sonra da qeyd elədi ki, siz el elədiniz ki, mən sizin barənizdə qeyri-qanuni qərar qəbul elədim. Niyə belə dedi ki o? Ona görə ki, qarşı tərəf bir qızıl maqazininin qızıl iddiasını qoymuşdu. Suraxanı rayonu məhkəməsi 8 ay onun araşdırmasını apardı. Heç bir sübut eləyə bilmədilər. Mən apellyasiya məhkəməsinin birinci məhkəmədə mən gördüm ki, qızıl onların xeyrinə qızıl məsələsi həll olunur, həll olunacaq. Mən ona görə Xuraman xanımdan imtina verdik. Ərizə yazdıq ki, başqa hakim baxsın. Ancaq başqa hakim baxmadı. Xuraman xanım qaldı və qərarı da oxuyandan sonra bizə cəmaatın içində nümayəndəmiz qayıtdı ki, necə yəni qeyri-qanuni? Qayıtdı bizə ki, çıxın, deyir, çıxın zaldan, çıxın zalı boşaldın. Siz deyir, el elədiniz ki, mən sizin barənizdə qeyri-qanuni qərar qəbul elədim. Hakim necə qeyri-qanuni qərar qəbul? Onun qəbul eləyə bilər. Onun qəbul elədiyi qeyri-qanuni qərar bizi məhv edibdir. Biz məhv olmuşuq. Bundan bağlı haralara müraciət bu alimentin yüksək kəsilməsi ilə bağlı? Bundan bağlı apellyasiya məhkəməsindən mən şikayət verdim Ali Məhkəməyə. Ali Məhkəməyə şikayət verdik, Ali Məhkəmə baxmadı. Ali Məhkəmə qaytardı geri. Ondan sonra mən verdim plenum məhkəməsinə. Plenum məhkəməsi də baxmadı, qaytardı geri. İndi bizim axırıncı ümid yerimiz Konstitusiya məhkəməsinə şikayət ərizəsi vermişik. Baxaq, Konstitusiya məhkəməsi bəlkə işə baxar. İndi ərizə vermişik Konstitusiya məhkəməsinə. Yəni, bizim heç cür bizim başqa 4100 manat bizim aliment yığılıb məhkəmələr gedən dövrdə. Biz onu heç cür verə bilmirik. Hər gün də tələb qoyurlar, hər gün də tələb qoyurlar ki, ödüyün, ödüyün, ödüyün. Biz nə ilə ödəyək? Adımızda ev yox, maşın yox, daşınan daşınmaz, əmlakımız satılası bir şeyimiz yoxdur ki, biz onu sataq ödəyək. Nə ilə ödəyək biz onu? Biz çox çıxılmaz bir vəziyyətliyik. Bir hakimin verdiyi qeyri-qanuni qərar bizi məhv edir. 50-nin də yaşamaq hüququ var, 50 müalicə olunmaq hüququ var. Mənim oğlum uşaqlıqdan böyrək çatmamazlığı, ürək anadan gəlmə ürək qüsuru xəstəsidir. 2015-ci ildən də onda bağırsağında xərçəngönü xəstəlik yaranıb, mütəmadi müalicə lazımdır ki, bağırsaq qanaxma verməsin, xərçəngə çönməsin. Mən bunu heç cür elətdirə bilmirəm. Mənim özüm də xəstəyəm, onkoloji xəstəyəm, 13 dəfə onkologiyada əməliyyat olunmuşam mən. Hepatit xəstəsiyəm, mən özüm şəkər xəstəsiyəm, təzyiq xəstəsiyəm, ürək xəstəsiyəm. Mənim aldığım pensiyanın yarısı mənim ancaq dərmanlarıma gedir. Mən kimə müraciət edəyək, neyniyək biz? Bununla bağlı hansısa məşğulluq idarəsinə falan müraciət eləmişsiniz? Məşğulluq idarəsinə müraciət eləmişik. Deyirlər, əmək qabiliyyətsiz əlildi. Biz ona iş, yəni ondan əmək heç kəs əmək müqaviləsi bağlaya bilməz. Onun hərbi biletində onun maddə var. O maddəyə görə də onu heç kəs, o maddə ilə bağlı heç kəs onu işə qəbul eləmir. Yəni bu maddə ilə o işləyə bilməz. Burada maddəsi var onun. Bu yaxında bir iş yeri demişdilər, getdi, dedi, biz bu maddə ilə biz səni işə götürə bilmərik. 71B maddəsi ilə heç kəs işə götürmür. Biz kinəyiniyək, biz çox çıxılmaz bir vəziyyətdir. Nə iş verən yoxdur ki, indi getsin səhhətinə uyğun bəlkə bir işlə. Ali təhsili yoxdur ki, getsin bir nəsə bir ali təhsilinə uyğun bir iş tapsın. Biz çox çıxılmaz vəziyyətli yol və bunlara da rəğmən mən aylıq alimentini borc xərc eləyirəm, hər ay ödəyirəm. İcraya gələndən sonra hər ay ödəyirəm alimentini, aylığını. Buna baxmayaraq da nəvələrimizi bizə göstərmir, atasına uşaqları göstərmir. Uşaqlara deyib ki, atanız ölüb. Belə haqsızlıq olur, gedirəm uşaqları görməyə. Anası tərbiyəsizliyi eləyir, səslərini atırlar, belə çox dəhşət, çox bir dəhşət verir, hücum eləyirlər mənə. Məni oğluna baltalatmaqla hədələyir. Belə şeylərlə mən uşaqlarımı görə bilmirəm. Uşaqlarda bizə qarşı elə bir qorxu yaradıblar ki, uşaqlar bizi görəndə elə bağırıb qaçırlar ki, belə elə bir ki, bir əcaib bir varlıq görürlər.
Halbuki mən onlara ürəyimi yedirtmişəm, mən onlara elə nə olmuşam mən. Boşanma prosesindən bəri bir dəfə də olsun görməmişsiniz nəvələrinizi. Mən getmişəm, mən görmüşəm, necə görmüşəm, qırağdan, məni görüblər, qaçıblar. Belə görmüşəm mən onları, oğul. Ancaq oğlum görməyib, oğlum heç görməyibdir. Daha sonra dövlət qurumdan məni istəyirsiniz, sizin bu məsələdə baxsınlar. Mən dövlət qurumlarının elə hamısına müraciət edirəm. Kimin imkanı var, bizə qanunu kömək eləsin, biz başqa bir şey istəmirik. Əlilə sabit pul məbləği kəsilində aliment şəxsin gəliri, maddi vəziyyəti nəzərə alınmalıdır. 55 manat əmək qabiliyyəsiz əlilə, ikinci qrup uşaqlıqdan əlilə, 234 manat aliment kəsmək, bunun özü qeyri-qanunu bir işdir. Mən bütün dövlət qurumlarından kömək istəyirəm. Mənim 4100 manat aliment yığılıb, biz onun oğlumu həbs eləməklə hədələyirlər. Mən bunu verə bilmirəm. Bizim son ümidimiz qalıbdır. Əgər Konstitusiya Məhkəməsi də işimizə baxmasa, intihar eləmək. Başqa yolumuz yoxdur. Başqa çıxış yolum yoxdur. Heç cür çıxış yolum yoxdur oğlum. Biz bilmirik nə edək, kimə müraciət edək. Hadı Rəcəblinin qəbulunda dəfələrlə oldum ki, bizə maddi yardım kömək eləsinlər. O alimentə görə mən ayrı şey istəmirdim ki. Göndərdi Suraxanlı rayon icra başçısı İlqar müəllimin üstünə. Bir dəfə qəbul elədi, sonra heç qəbul eləmədi. Bizim deyir, cəmatın uşağının alimentin verməyə pulumuz yoxdur. Necə yoxdur? Nə olar ki, kömək eləməyə əl tutar? Tutmaq əlidən qalıb oğul. Nə olardı? Bizim yoxdur. Heç cür ki, başqa cür köməyimiz yoxdur. Bizə kömək eləyən heç kəs yoxdur. Çox çıxılmalı vəziyyətdir. Mən 2017-ci ilin yəni sezon yeni başlayanda, Xoşqədəm xanımın verilişi başlayanda mən iki dəfə müraciət elədim. Məndə çəkiliş də eləmişdilər, nəvələrimi görməklə bağlı. Ancaq verilişdə Xoşqədəm alimentdən danışanda mən Xoşqədəm xanım dedi ki, mən deyir, nə etməliyəm, maaşımı deyir, kəsib deyir, sənin uşağın alimentinə, nəvələrinin alimentinə verməliyəm. Mən ona dedim ki, mən bura dilənməyə gəlməmişəm, mən gəlmişəm nəvələrimi görməyə. Yəni, iki dəfə müraciət elədim, ondan sonra getmədim mən o verilişə. Məni təhqir elədilər.